Həmiyə salam dostlar. Deməli bu gün nəri Crypto Tab brauzerindən danışacağam. Bu brauzer Chrome-dan demək olar eyni interfeysi istifadə edir. Belə göstərəm. Görürsüz, demək olar eynidir. Bu brauzerin Chrome-dan fərqi nədir? Siz bunu istifadə edə-edə Bitcoin qazana bilərsiz, bitcoin əldə edə bilərsiniz. Bunu necə əldə edirsiniz? Deməli, burada istədiyiniz sürəti seçə bilərsiniz. Və burada gördüyünüz kimi starting up deyir. Görəcək bizi. Bu mənim mən bu günləri başlamışam bunu, özüm də yoxlayıram. Məndə hal-hazırda olan balans bu qədərdir. Ə deməli bunu siz gündəlik təxminən ə, 5 saat, 6 saat və ya nə bax belə deyim kompüterə işlətmədiniz o vaxt qoşub ə, istifadə edə bilərsiniz. Ə, burada H dediyimiz sürət var. Yəni bu qazmanın sürətidir bu. Ə, sizə nə qədər ə, tez qazandırmasını göstərir. Ə, Ondan sonra burada Cloud Boost deyə bir əzəlliyi var. Və düzdür, mən bunu istifadə etmirəm, amma aranızda istəyənlər olarsa istifadə edə bilər. Ə, pul deməli aylıq pul ödəməlisiniz bura. Və aylıq pulu ödədikdə sizin qazancınızı ə, burada müəyyən belədimdə sayılara vurur 2-yə Light pakette 3 dollardır. 5-ə 5x-ə vurul qazancınızı, qazanc dediyim, yəni sürəti burada görürsüz. Mənim sürətim nə qədərdirsə, həmən sürəti 10-a vurur, 5-ə vurur, 10-a vurur, 15-ə, yəni bu qiymətlərə uyğun. Mən hələlik istifadə etmirəm, amma gələcəkdə istifadə edəməyə fikrim var. Deməli çox sadədir, yəni çox danışmayacağam. Qısa və konkret deyəcəm. Ə, çox vaxtınızı almamaq üçün. Ə, və ən önəmli şey nədir burada? Burada ə, dost təmrışı cərb eləmək. Yəni siz tək oturub eləyə bilərsiniz bunu, kompüterin təbii ki, sistemindən asılıdır və indənd deyim ki, yəni, kompüter sisteminə heç bir ziyanı yoxdur. Ə, sadəcə kompüterin CPU-sunu istifadə edir. O da ə, belə deyim, hətta bir proqramı işlətsəz, əgər bunun sürətini azalda bilərsiz, yəni istədiyiniz sürətə qoya bilərsiniz. Mən çox vaxt Max-da işlədirəm. Yəni elə də çox problem yaratmır mənim üçün. Burada deməli network var. Yəni siz qoşduğunuz adamları burada görə bilirsiniz və həmin qoşduğunuz adamların sizə müəyyən qədər faiz gəlir. Onlar əgər aktiv olaraq istifadə edirlərsə, mən linkimə 17 nəfər daxil olub, 12 nəfər ə e, yüklü, hal-hazırda 4 nəfər də aktiv istifadəsi var. E, deməli, burada mən aşağıda linki qoyacağam. E, oradan daxil olub e, brauzer yükləyir. Burada Google hesabınıza daxil olursunuz və e, oradan asanlıqla başlayə bilərsiniz. Çox sadədir. E, deməli, burda mən sizə nəyi göstərim? E, prosesin necə olduğu, əgər eee dəyərin dost tanışa ətrafınıza yığsaz necə ağzına izah edim. Eee deməli burada qısaca göstərilib. Ə, bu sizin dinkinizdir. Level 1, yəni 5 nəfər qoşulursa, hər 5 nəfərdən 15% sizə gəlir. 25 nəfər qoşulubsa 10% sizə, 125 nəfər qoşulubsa 5% sizə gəlir. Ə burda faizin azalması ona görədir ki, yəni adam sayı artdıqca həmin adam başına düşən faiz çox olur. Yəni 125-ə hər adam başına 5 faizdən, yəni bu faizin azalması o demək deyil ki, siz daha az qazanırsınız, çox adam gətirdiniz. Xeyr, tam əksinə daha çox qazanırsınız. Ə burda görürsüz, yəni level 10-a kimi gedir. Təbii ki, bu sayı biraz abartılsaydı, yəni bu qədər adamı yığmaq biraz imkansız kimi bir şeydir amma niyyət də yox. Yəni dostlarınız əgər çoxdusa, nə qədər çoxdusa, o qədər çox qazanırsınız belə deyim. Ə, ondan sonra burada ə, hesablama bölməsi olmalıdır. Mən hesablama bölməsini bəli göstərəm sizə. Ə, məsələn, siz ə, 4 nəfər gətirdiniz və həmin 4 nəfər də özü də 4 nəfər gətirdi. Burada hesablaya bilərik. Görürsüz. E, deməli, 4 nəfər e, gətirdiniz, hərəsindən bu aylıq e, hesablanır. 2 dollar qazanırsınız və həmin 4 nəfər e, 4 nəfəri yenidən gətirir, 16 olur. E, 6 dollara çıxır. 16 nəfər 4 nəfər gətirir, 64 nəfər olur. Yəni bu 4-4 say e, art arda gedir və ən başda belə deyim siz olursuz və həmen potensial ə, gəlir bu olur 0.14 bitcoin. Ə, təbii ki, nə qədər dostunuz varsa, o qədər çox gəlir əldə etmə şansınız var. Məsələn, sü 10 nəfər gətirirsiniz və həmen 10 nəfər də ə, 10 nəfər gətirir. Belə deyim, təbii ki, bu sayı biraz abartılıdır. Yəni 10 nəfər, ə, hər nəfər hər nəfər ömr nəfər də gətirsə 100 nəfər olur. 100 nəfərin hər biri 10 nəfər gətirsə 1000 olur. Yəni sayı belə belə artır. Siz nə qədər çox gətirsəz, o qədər çox artır. Belə, yəni danışacağam çox şey yoxdur. İstədim videonu qısa tutum, yəni konkret izah edeyim şeyi. Nə suallarınız olsa, kommentdə bildirə bilərsiniz. Suallara cavab verməyə hazıram pul çıxartma çox asandır. Deməli pul çıxartma da deyim, minimum miqdar miqdar burada 0.0000 5-inci 1 olduqdan sonra çıxarda bilirsiz. Yəni bu nə deməkdir? Təxminən 60 qəpi elir. Yəni 60 qəpi olduqdan sonra buradan Bitcoin-ə çıxarda bilirsiz. Onun üçün də ayrıca bir video çəkərəm, əgər maraq olsa ə onu da baxarsınız. Aşağıda linki qoyacam. İstəsəz qoşula bilərsiniz. Belə deyim, əsas burada olan ə, adam zərbə eləməkdir. Nə qədər dostlarınızı cəlb eləyirsinizsə, o qədər çox qazancınız olur. Mən hal-hazırda 10 nəfəri dəvət etmişəm. Siz də qoşulsaz, bir yerdə qazanc əldə eləyə bilərik. Mənim linkimlə qoşula bilərsiniz, referansım ola bilərsiniz. Ondan sonra özlək öz linkinizi dostlarınızla paylaşaraq siz də qazana bilərsiniz və sizin dostlarınız da kimisə gətirsə, onlar nə qazanırsa, sizə də ondan faiz gəlir. Bir növ sistemli şəkildə irəliləyir. Məndən bu qədər əlavə sualınız olarsa, kommentlərdə bildirə bilərsiniz.